bütün yerlərdə Azərbaycanda beləsinə cəmaət kütləvi şəkildə dedi, talışlarda da var bu məsələ. Hər yanda cəmaət çıxır, haqqın tələb eləyir deyir. Ma deyir ki, səni qıraqdan kimsə örgədib eləmir ki, siz də burada qalxın ayağa, yəni kütləvi şəkildə bir şeylə bunu əlaqələndirirlər. Bizim də kəndimizdə evində un olmayan cəmaətimiz var. Un da bahadır, ala bilmir. Bundan qabaq cəmaatın maaşını qaldırmalı idilər, qaldırmayıblar. Hər kim dedi? Özü üçün dedi. Durun burada.